Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Pensiya yaşı ile bağlı müəyyən rəqəmlər səslənmişdi. 65 yaşına çatan insanlar arasında 60% pensiya alan var. 40% ise sosial müavinət alır. APA haber verir ki, bunu Milli Məclisin bugün keçirilən iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Nazir bildirib ki, sığorta əsaslı pensiya sisteminə malik olmaq üçün addımlar atılır. Sosial sığorta ödənişi həyata keçirilmiş insanların hər biri pensiya çətiri ilə əhatə olunub. Sosial sığorta ödəməyənlərə eyni yanaşmanı tətbiq edə bilmərik. Fərdi uçot sistemində 2006-cı ildən sonra sosial sığortaya görə amnistiya tətbiq edilib. Bu çox böyük humanist addımdır. Sığortanı vaxtında ödəyən şəxslər var. Onlar fərqləndirilməlidir. Sosial sığorta ödəməyən şəxslərə sosial müavinət verilir. Bir daha vurğulamaq istəyirəm ki, ömür uzunluğu ilə bağlı rəqəmlər səsləndirilir. Beynəlxalq təcrübədə pensiya dövrü 12 il olaraq hesablanır. Bu sosial sığorta sistemidir. Bugün bizdə pensiya çıxanların 68% 12 ildən çox pensiya alır. Bugün bizdə pensiya yaşı 65 olsa da edilmiş güzəştlər nəticəsində pensiya alanların orta yaşı 60-61'dir.